Heç nədən xəbərin olmuyor. Hamını təhqir eləməyə haqqın yoxdur. Sən əvvəlcə git, böyüklərlə danışmağı düzgün öyrən. Sonra gəl kiməsə tərbiyə ver. Mən hamının öz dilində danışmağı yaxşı bilirəm. Heç kimə layiq olduğundan artıq hörmət eləmək lazım olmadığını sənin qızın öyrətdi mənə. Mənim qızım deyəsən sənə çox şeylər öyrətməyib. Nəysə Orxan, mən sənin dayın düşün deyiləm ki, durum burada sənlə dalaşım. Əsas məsələ qalıb qıraqda. Orxan, heç də hər şey sən fikirləşdiyin kimi deyil. Düzdür. Heç də mənim fikirləşdiyim kimi deyil. Çünki mən bundan artıq tərbiyəsizliyi fikirləşə bilmirəm. Anamdan aldığım tərbiyə buna imkan vermir. Doğrudan evi satmışsan? Zarafat eləyirsən? Yox, anam. Zarafat eləmirəm. Axı, niyə? Yəni, sənin bu həddə nə gətirib çıxarıb ki, mənim xəbərim yoxdur? Satmaq lazım oldu, sattıq. Sarxan, nəsə olub? Sən evi elə belə sata bilməzsən. Məndən nə gizlədirsən? Alina, məni qorxutmayın. Rəsmir xanım, bilirsiniz... Qadir tək sənsən. Nə olar? Elə-elə ki, balamla balası sağ-salamat evə getsinlər. Verdiyin dərdlərə şükür. Mənim qızım hələ cavandır. Sənin hikmətlərini başa düşməyə bilər. Nə olar, elə-elə ki, bizi bir saniyədə olsun... Öz nəfsimizlə baş-başa qoyma. Bu qırılmış əllərimlə vurmuşam mən onu. Bu qırılmış əllərimlə itələmişəm mən onu. Mənəm günahkar. Sən bilə-bilə eləmədin. Özün də bilirsən ki, bilə-bilə eləmişəm. Bilə-bilə itələmişəm onu bu əllərimlə. Bu qırılmış əllərimlə itələmişəm onu. Sən bularmı? Samir oğlum, sakit ol. Sakit ol. Heç kim, heç dedem sığortalanmayıb oğlum. Sakit ol. Sakit ol. Elədiyin səhvin üstünə bir də səhv gətirmə. Nazlı eşitsə daha da pis olacaq. Pis olmasın. Sən indi ona lazımsan, Samir. Sən özünü topla, sən onun yanında olmalısan. Özünü topla. Mənə görə pis olmasın. Yoxsa, mən ona görə lap pis olmam. Əgər onun uşağına bir şey olsa, mən ömrümün axırına gedir yaşaya bilmərəm. Bilirsən, mən eləmişəm. Mən eləmişəm. Sakit ol, sakit ol. Nə olur, Nazlının uşağına heç nə olmasın. Mən Samirimi itirmək istəmirəm. İlahi, yalvarıram sənə. Kömək elə. Nə olur, kömək elə. Coşğun, nə olub sənə? Hələ baxırsan? Heç, elə-belə. Mən bir işim var, mən getməliyəm. Sən tək qoysam incəməzsə. Yaxşı, bugünlük belə olsun. Gət.
Mən səni buna görə sevirəm də. Amma evə çatanda mütləq sən kör. Oldu? Görüşərik. Kız özü vəla. Zaman bizə baxır. Ataş. Ürəyim partlayır. Bilmirəm neyim. Əli qolu bağlı oturmaqdan yorulmuşam şey. Dedim ki özü və gəl. Tanımasam deyərəm yazığın birisən. Neyim. İnan güclü olsam da. Yenə də zəifəm. Bilmirəm, yenəyəm. Xəyş edirəm, kömək elə mənə. Nə olar, Ataş, kömək elə. Ay, qız. Sən bir əməlli başda danış görürüm. Hər şeyi dəqiq araşdırmısan ya yox. Yenə Nicat bu qədər qudurur. Karsan, iki saxtı sənə danışıram ki, kişi mənə dedi ki, qəbirsanlıqda Nicat kimsə bastırıb. Başa düşürsən? Amma bilmirəm. Ürəyimə inan, pis bir şeylər gəlir. Qorxuram. Araşdıramaq, kömək elə mənə. Nə olar, kömək elə. Səma. Sən hər şeyə gedib Orxana deməlisən. Bunun başqa yolu yoxdur. Heç vaxtan, ha? Elədiyi axırıncı hərəkətdən sonra heç vaxt ona deməyəcəm. Səma, sənə neçə dəfə dedim ki, ged hər şeyi Orxana danış. Amma təsdiq elədin, danışmadın. İndi vəziyyət lap pisləşdi. Heç olmasa indi ged danış. Çünki Orxan mənim uşağımın atası olmağa layiq deyil ana. Səma, qoy layiq olmasın. Amma sən imkan vermə ki, o sənə ləkə yaxsın. Sən nə qoyub nəyə danışırsın ana? Hansı qaradan danışırsan, hansı ləkədən danışırsan? İslammışın yaxşıdan nə qorxusu? Onsa istədiyi qədər mənə ləkə yaxdı da. Deməyəcəm, vəssalam. Bəsdir, Səma, bəsdir. Gedib deməlisən. Sən küçə qadını deyilsən. Orxan kimi bir küçə uşağı gəlib sənə ləkə yaxsın. Mən buna imkan verə bilmərəm. Mən imkan verə bilmərəm ki, sən mənim yolumu gedəsən. Ana... İstədiyi qədər mənə şər atdı, ləkə yaxdı. Onsuz da mənə inanmayacaq. İnansaydı, mənə evlənərdi. Dahi şər böhtan atmazdı mənə. Qızım. Ana mənə inansaydı, ilk ağlına gələn olardı ki, bu uşağın atası odur. Ürəyim yanır. Eşidirsən, ürəyim yanır. Amma sənin ürəyin yox imişsən, ha? Bir vaxt sənin öldüyünü bilib burada ağlamışdım. Mən nəyi bilməliyəm? Sərxan, yenə məndən nəyi gizlədirsiniz, hə? Ceyhuna nəsə olub? Ceyhuna heç nə olmayıb, amma... Ana. Ana, bizim borcumuz çox idi. Borclular da bizi narahat eləyirdi. Ona görə evi satdım ki, biraz rahat yaşayaq. Borcunuz vardı, mənə deyərdiniz, mən verərdim də. Dayı o boyda evi niyə satırdı, zabalam? Onsuz da biz sənə çox yük olmuşuq. Dedim ki, borcumu özüm ödəyim. Eşitmədin, sən nənimi, sən kimsən mənim şəkilimi çəkirsən? Sən deyəsən, mənə yaxşı başa düşmədin, ha? Ay, sən kim ixtiyar verib mənlə belə danışırsan? Sən ikinci dərsə ehtiyacın var, ha? Çox əlbəyəm! Gedib özüm hər şeyi Orxana danışacaqdım da. Nə oldu axıra? Neynədi? Səma, sən indi əsəbisən, qızım. İki addım soranı görə bilmirsən.
Eğer sen indi bunu sir kimi saklasan, gelecekte bu sene çok büyük problem olacak. Hiç de problem olmayacak ama. Her şeyi fikirleşmişim. Benim uşağımın atası Tural olacak. Uşağım da doğulandan sonra Turalı ata kimi bilip sevecek. Sema, niye sen namusla yaşadığın halde ahlaksız lekesini boynuna götürürsen? Ana, ben her şeyi fikirleşmişim. Böyle yakıştı. Ama senden xahiş edirəm. Gel el eləyək ki atamın bu olanlardan haber olmasın. Təzə xəstəliyi geçirən adamdır. Sonra yine de hal değişir. Sen ne danışırsan Sema? Atam bilmese lap pis olacak. Yok. Yok ana. Her şeyi fikirleşmişim. Mene inan ki böyle hamımız için yaxşı olacak. Of. Of. Niye biz ana bala bu ailenin şerrinden kurtarabilmirik ya? Nizat'a bak, yani böyle öreylenip. Ya, inanmıram Seyriye nasıl eylesin. O kadar ne olduğu çatmaz. Ataş, sen on son günlerde görmemişsin. Quduz ite dönüp başa düşürsen, yanından keçeni tutur, dişdir. Ay kız, Nizat'ı mənə tanıtma da. Nizat quduzlaşıb ancaq hörə bilər, tuta bilməz. Bəs onda sihri arda da. Ne imkan vermir oyuna danışım? Ne vaxt o kızı axtarım, yoxdur ortalıqda. Bacım başa düşürsən, ortalıqda yoxdur. Ataş. O mənə söz vermişdi, bacımı öldürəcək. Məndən qisasını alacaq. Məndən sonra senden kısa salıp sen öldürecek. Melekzade 3 yaşından beri şarkı söylüyormuş. Türk şarkıları, Sezen Aksu falan söylüyordum, Şapka falan söylüyordum. Böyle artistlik yapıyordum. Yani çocukluktan beri bir sanatan başlıyor. Bu pullar senin hakkında ana. Evin pulundan ne kalıp samsı burada da. Sen de ya sen beni yaxşı tanımamışsan Serhan. Bana sizin sağlığınızda başka hiç ne lazım değil. Yoksa öyle bildim pula göre ben senden soruştum ki evini ya satmışsan. Ana, senin sözlerinden böyle çıkır ki sen de beni yaxşı tanımamsan. Bu pullar senin hakkında. İnan ben ana, eğer bu pullar mende olsa ben narahat olacağım. Onsuz evi sattığıma göre vicdan azabı çekirim. Allah hatırına. Götür bu pulları. Salam Kamran benim. Nazlı'ya zəng eləyirəm. Telefonu götürmüş. Nazlı yaxşı deyil. Ona göre telefonu götürmüş. Niye? İndi hardadır? Xəstəxanadadır. Özünde değil. Xəstəxanada? Hə. Hansı xəstəxanada? Baku Medical Plaza'da. Hə, tanıyıram. Oldu bu saat. Bu saat özümü çatdırıram ora. Nə olub Əcərxan? Samay nəsə olub? Niyə mənə belə tələsi çağırmışsın? Narahat olma Tural. Samaya hələ ki heç nə olmayıb. Necə yana hələ ki? Ne kadar ki Orhan
onu cemaatin arasında biabır eləməyib. Səmaya hər şey oyuncaq kimi gəlir. Amma belə sakit oturmaq olmaz, Tural. Mən başa düşəmdim. Orxan Səmaya niyə biabır eləsin ki? Bəs mənə niyə xəbərim yoxdur, Dəcər xanım? Bilirsən, Orxan Səmanın uzi kağızlarını tapıb. Uzi kağızlarını tapıb? Hə. Elə bilir ki, Səmanın uşağının atası sənsən. Özdə bu uşaq Orxan Səmayla evli olan vaxt olub. Ay şərəfsiz. Ayıb deyil Orxan. Bax, Orxan Səma haqqında necə belə fikirləşə bilər, hə? Üzr istəyirəm, Məcər xanım, amma mən belə baxıram ki, Orxan Səmanı heç vaxt sevməyib. Tural, sevib sevməməyi onun başına deysin. İndi problem başqadır. Problem odur ki, indi əgər hamı hər şeyi tərsinə başa düşsə, Səma ömrünün axırına kimi bu ləkəni alnında daşımalı olacaq. Siz narahat olmayın, mən buna imkan verməyəcəm. Mən elə də bilirdim. İndi sən Səmanı bir təhər yola gətirməlisən ki, o hər şeyi Orxana desin. Orxana desin? Niyə? Hə, Orxana desin. Tural, indi Səma sənin namusundur. Sən imkan vermə ki, Səma bu şəhəri daşısın. Sən onu bir təhər yola gətir. Qoy Orxanla danışsın. Sərxan, mən çox pis olmuşam. Mamaya görə evi satdın. Əsmər xanıma yalan danışdın. Əlinə, sən niyə pis olursan axı? Mən öz borcumu yerinə yetirdim. Burada qorxulu bir şey yoxdur. Heç nə yoxdursa, niyə imkan vermirsən Əsmər xanıma hər şeyi danışım? Əlinə, hər şeyin öz vaxtı, öz yeri var. Bir tərəfdən Orxan, bir tərəfdən atam. Onun əsəbləri yerində deyil. Hər şeyə çox qəfil, pis reaksiya verir. Mən istəmirəm ki, evdə söz-söhbət olsun. Amma o bilməli idi, Sərxan. Biləcək, Alina. Sən narahat olma. Əsas odur ki, Nataşa xala tez sağalsın, ayağa qalsın. Mən niyə? Dünənki cüzəyə bax, ey. Gəlib mənə cibçi böylədir. Öyrətməyim. Bu çox xuddurur. Nicatı axır vaxtlar tanımaq mümkün deyil. Çox dəyişib. Çox. Ay qız, sən Nicatdan qorxursan. Hə, ataş. Qorxuram. Məndən başqa heç kimə inanmıyam. Bacımı mənə qarşı çevirdi, başa düşürsən. Məni müəllimdən aldı. İndi də bilirəm. Hiss edirəm, ürəyim sıxılır. Bacıma nəsə eləyib o. Əclav, bacıma nəsə eləyib. Uşağından da dualarımıza ehtiyacı var. Uşağını? Nazlı uşağı olur.
Nazım uşağı olub ama vaxtından tez. Çok tez. Niye tez oldu ki? Gelir danışım sana. Uşağı olub. Məsələni həll elədin? Həll elədim. Hər şey sən deyən kimi oldu. Mən nə vaxt sən deyən tapşırıq həll eləməmişəm ki? Mən indi öz əllərimdə zamanı Orxan, Orxana necə verim? Hə? Necə verim, Əcərxan? Dural. Başa düş. Düz 20 il. Ağlına sığışdıra bilirsən. Düz 20 il. Mən eləmədiyim bir günahın cəzasını çəkdim. Mən imkan verə bilmərəm ki, mənim qızım da belə bir həyatı yaşasın. Həcər xanım, mən düzgün başa düşün. Orxan əgər məsələnin əslini bilsə, Səmadan əl çəkməyəcək. Başa düşürsünüz bunu? Tural. İncimin, mən eləyə bilmərəm. Eləyə bilərsən. Səma sənin namusundur. Sən imkan vermə ki, Səma bu şəri daşısın. Əgər sən doğrudan da Səmanı sevirsənsə, sən bunu eləyərsən. Sən belə eləməklə, əksinə, Səmanı Orxandan qorumuş olursan. Yoxsa Orxan imkan verməyəcək ki, Səma öz həyatını yaşasın. Qızım, Nazlı Şahbazda hansı otaqdadır? 33.01. Çox sağ olun. Ataş. Bayaqdan mən danışıram, burada boş-boş bilmirəm. Cavab ver də, sən də bir söz de. Özdə ki, sən də canın təhlükədədir. Mən Necatdan qorxmuram. Mənə bir sən də maraqlıdır. Axı bu nəyə güvənib belə tövkülü eləyir, hə? Mənə maraqlı deyil o kimi güvənir, hər şey cəhənnəm olsun. Cavab ver, mənə kömək eləyəcəksən ya yox? Narahat olma. Əlimdən gələni eləyəcəm. Bu işin axırına kimi gedəcəm. Səma, sənə vacib söz deməliyəm. Amma söz ver ki, dediyimi eləyəcəksən. Tural, halım yox deyə sən dediklər beləməyə. Amma de mənə, de sözü. Qulaq as, mən hər şeyi bilirəm, Səma. Birincisi, Orxanın səni təqdir eləməyə haqqı yoxdur. İkincisi də bu işdə günahkar varsa, Orxanın özüdür. Özüdür, nə olsun? Amma onun üçün bircə doğru var. O doğru da onun özüdür. Elə ona görə gedib sən o doğrunu məhv eləməlisən, Səma. Və hamıya sübut eləməlisən ki, o səhvdir. Yox, Tural, yox. Mən Orxana belə asan dərs keçə bilmərəm. Yox, heç vaxt. Cəhəm, как там моя бабушка? С ней все будет хорошо. Maşın narahat olma, sağalar. Atam nənənin sağalması üçün o boyda evimiz satıb, Sərxan mənə yalan deyib. Evi Nataşaya görə satıb.
Coşkun. Necəsən, kızım? İndi biraz yaxşı. Siz hardan bildiniz? Telefonumda zəng çatmadı. Sonra atanla danışdım. O dedi. Nazlı, kızım. Nəvəm necədir? Hardadır? Bu sanda sən. Bir avr elədim mən hamının içində. Hamının. Gör mən kimi sevmişəm, ey. Gör mən kimi etibar eləmişəm, ey. Ala bu da sevgi. Ala bu da o etibarın əvəzi. Əxlaqsızın yekəsiymişsən sən, tərbiyəsiz. Sıx dişini Səma. Bu qədər dözmüsən, biraz da döz. Hər şey yaxşı olacaq. Cevap vermem. Yağdırma üstüme sualları. Ne dediğini kırıyorum, niye cevap vermirsen? Çünkü ruhum bozulur senin, ruhsuzsan sen. Ahlakım bozulup senin, ahlaksızsan sen. Ne dedi, niye bakmırsan üzüme? Üzün gelmir ha, üstsüz. Ahlaksız. Korumalıdır insan nefsini. Hümmet atmışsan ben de eksini. Hep söylememeni izin ver gedi. Muhabbet dersini gizlettin benden. Ben onu gizlice öğrendim senden. Sus daha danışma, boşuna alışma. Nefim